Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan almış məlumatlar əsasən 2 noyabr saat 10 radələrində radarın müşahidə dairəsində yerləşən ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal-qərb küləyi izlənilir. Yaxın 2 saat ərzində radardan 250 kilometrlik radiusda yerləşən ərazilərdə hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir.